Təhsil Nazirliyi tələbələrin yekun dövlət attestasiyası qaydalarını açıqlayıb. Hazırda xüsusi karantin rejimi davam etdiyinə görə ötən tədris ilində olduğu kimi orta ixtisas təhsili pilləsində və ali təhsil pilləsinin bakalavriyat səviyyəsində tələbələrin yekun dövlət attestasiyası üzrə biliyinin qiymətləndirilməsinin təhsil müddətində əldə etdikləri nəticələr əsasında aparılması məqsədə uyğun hesab edilib. Orta ixtisas və ali təhsilin bakalavriyat səviyyəsində yekun attestasiyanın qərarı ilə razılaşmayan tələbələr üçün dövlət attestasiya sınaqları təşkil ediləcək. Orta ixtisas təhsili səviyyəsində istisnasız olaraq bütün ixtisaslarda yekun dövlət attestasiyası üzrə biliyin qiymətləndirilməsi tələbənin bütün təhsil müddətində aldığı ümumi orta müvəffəqiyyət göstəricisi əsasında müəyyənləşdiriləcək. Ali təhsilin bakalavr səviyyəsində bəzi ixtisaslar istisna olmaqla bu ixtisaslara istisna ixtisaslara daxildir. Xüsusi qabiliyyət tələb edən ixtisaslar eyni zamanda ali baza tip təhsili nəzərdə tutulur. Bu ixtisaslardan başqa bütün digər ixtisaslarda analoji olaraq yenə də yekun dövlət attestasiyası üzrə qiymətləndirmə ümumi orta müvəffəqiyyət göstəricisi əsasında müəyyənləşdiriləcək. Magistratura səviyyəsində bununla bağlı dəyişiklik mövcud deyil.